işğaldan azad edilmiş Cəbrayıl rayonunda 200 hektar ərazidə yaradılmış Araz Vadisi İqtisadi Zonası Sənaye Parkında artıq 5 rezident və 1 qeyri-rezident qeydiyyatdan keçib. Bu sahibkarlıq subyektleri tərəfindən Sənaye Parkına 32 milyon manatdan çox sərmayə yatırılması və 400-dən artıq iş yerinin yaradılması planlaşdırılır. İqtisadi Zonaların İnkişafı Agentliyinin Şöbə Müdürü Emil Hacıyev Reala müsahibəsində bildirib ki, yerləşməsindən asılı olaraq bu Sənaye Parkında logistika layihələrinə xüsusi diqqət yetiriləcək. Yeni çəkiləcək, hətta əksər hissəsinin tikinti işlərinin bitdiyi M6 magistral yolunun üzərində yerləşir. Bura iki beynəlxalq havalimanının, Zəngilan və Füzuli havalimanlarının arasında yerləşir. Eyni zamanda ölkə şəbəkəsinə birləşik və beynəlxalq dəmir yolu da Araz Vadisi İqtisadi Zonasının ortasından keçir. Bütün bu logistik məqamları nəzərə alaraq prioritet sahələri təbii olaraq logistika mərkəzi, toptan və pərakəndə satış mərkəzləri, avtomobil, xüsusən də yük avtomobillərinin xidmət sahələrinin qurulması, dərin emal sahələrinin qurulması, soyuducu kameraların, kənd təsərrüfatı məhsullarının emalı və kənd təsərrüfatı məhsullarının istehsalı sahələrinin qurulması bu sənaye parkının prioritet sahəsi kimi seçilmişdir. Sahibkarların Araz Vadisi İqtisadi Zonası Sənaye Parkına marağını artırmaq məqsədi ilə onlar üçün mobilizasiya şəhərciyi yaradılıb. Şəhərcikdə yataqxana və yeməkxana, asudə vaxtların keçirilməsi üçün obyektlər mövcuddur. Burada yerləşən tibb məntəqəsi və aptek, mağazalar, camaşırxana və bərbərxana sahibkarların ilk gündən Sənaye Parkına yerləşərək fəaliyyətə başlamasına yardımcı olur. Həmçinin Sənaye Parkına yerləşmiş sahibkarlar tam infrastrukturla təmin edilir. Sahibkar gəlib öz layihəsini icra etdiyi zaman dövlət büdcəsinin hesabına yaradılmış infrastrukturdan tam yararlana bilir. Bura elektrik enerjisi təminatı, təbii qaz təminatı, içməli su, texniki su təminatı, daxili yollar, dəmir yolu şəbəkəsinə qoşulma kimi imkanlar aiddir. Daha sonra sahibkarlar rezident kimi qeydiyyatdan keçdikdən sonra istehsal xəttlərini qurmaq üçün ölkəyə idxal etdiyi avadanlıqlar üçün, qurğular üçün, texnika üçün heç bir gömrük rüsumu və ədəbə ödəmədən ölkəyə idxal edir və istehsal xətlərini qururlar. Bu, bütün sənaye parklarında, o cümlədən Cəbrayıl rayonunda yaradılmış Araz Vadisi İqtisadi Zonası sənaye parkında verilmiş güzəştlərdən biridir. Eyni zamanda rezidentlər qeydiyyatdan keçdikləri 10 il müddətinə mənfəət vergisindən, əmlak vergisindən və torpaq vergisindən də azad olunurlar. Bu güzəştlər artıq öz bəhrəsini verir. İş adamları sənaye parkı tərəfindən təqdim edilən şərtləri diqqətlə öyrənirlər və dəyərləndirirlər. Buna misal olaraq, sənaye parkında bu ilin iyun ayında Prezident İlham Əliyev və Rusiya Federasiyasının Tatarıstan Respublikasının rəisi Rüstəm Minixanovun iştirakı ilə açılmış yeni servis mərkəzini göstərmək olar. Mərkəzdə işğaldan azad olunmuş ərazilərdə istifadə olunan 1500 ədək avtomobilə, həmçinin yüklərin daşınmasını həyata keçirəcək tranzit avtomobillərə və digər texnikalara peşəkar xidmət göstəriləcək. Bununla belə İqtisadi Zonaların İnkişafı Agentliyi Araz Vadisi İqtisadi Zonası Sənaye Parkının sahibkarlar üçün daha cəlb edici olmasına çalışır. Digər sənaye parklarından daha əlverişli olması üçün, sahibkarlar üçün daha cəlb edici olması üçün Araz Vadisi İqtisadi Zonasında əlavə güzəştlər tədbiq olunmuşdur. Bunlara misal olaraq nomenklatura üzrə təyin edilmiş xammal və materialların gömrük rüsumundan və yaxud da ƏDV-dən azad edilməsi nəzərdə tutulur. Daha sonra miqrasiya kvotasının olmaması, xüsusilə əcnəbi mütəxəssislərin cəlb olunması üçün 5 il müddətinə miqrasiya kvotasının olmaması nəzərdə tutulmuşdur. Kommunal tariflər ölkə bazında olan tariflər əsasında sahibkarlar tərəfindən ödənilsə də, daha sonra bunun ödənilmiş vəsaitin 20% dövlət büdcəsində maliyyə yardımı kimi sahibkarlara geri qaytarılması nəzərdə tutulmuşdur. Miqrasiya edib burada çalışan əməkdaşlara bir dəfəlik 600 manat dəyərində ödəniş nəzərdə tutulmuşdur. İcazələrin alınmasının sadələşdirilməsi mexanizmi nəzərdə tutulmuşdur. Eyni zamanda Qarabağda fəaliyyət göstərən çalışanlara, o cümlədən Araz Vadisi İqtisadi Zonasında fəaliyyət göstərən çalışanlara illik məzuniyyət günlərinin əlavə 5 gün artırılması nəzərdə tutulmuşdur ki, bu da həm sahibkar, həm də orada çalışanlar üçün həmin sənaye parkını daha maraqlı etmiş olur.
Araz Vadisi İqtisadi Zonası Sənaye Parkında başlanmış layihələr artıq indidən manipulyativ effekt verərək təkcə Cəbrayıl rayonunda deyil, işğaldan azad edilmiş digər rayonların da inkişafına səbəb olur. Yol boyu açılan ticaret obyektleri, yeməkxanalar və xidmət obyektleri bütün sutka boyu fəaliyyət göstərərək işğalın acı xatirəsini unutdurur. Bu mənada Araz Vadisi İqtisadi Zonası Sənaye Parkından gecələr ətrafa yayılan işıqlar həm də Azərbaycanın azad edilmiş ərazilərinin nurlu sabahının müjdəçisi kimi yadda qalır.